Satışda ən çox satılan dondurmaları araşdırdıq və onların ev şəraitində keyfiyyətini yoxlamaq üçün sadə bir eksperiment apardıq. Keyfiyyətli dondurmanın tərkibi bilirik ki, süd, qaymaq, kərə yağından və sudan ibarət olmalıdır və keyfiyyətli dondurma otaq temperaturunda 15-20 dəqiqə ərzində saxladıqda bir cinsli şəkildə əriməlidir və tərkibindəki saydığımız yağ, su və başqa qatqılar ayrı-ayrılıqda əriyib ayrılmamalıdır. Əgər dondurma tez əriyirsə, deməli onun tərkibində daha çox su var və süd azdır. Əgər əriməyən qatı kütlə daha çoxdursa, deməli bu zaman dondurmanın tərkibində daha çox emulqatordan, stabilizatordan və digər kimyəvi qatqı maddələrindən istifadə olunub. Biz də dondurmaları otaq temperaturunda 15-20 dəqiqə saxladıq və sonunda nəticələri görürük. Hər birində demək olar ki, arzu olunan nəticə alınmadı. Dondurmanın tərkibində palma yağının olub-olmamasını yoxlamaq üçünsə əlimizə ya ovuca biraz sürtdükdə plyonka kimi iz qalır ki, bu da onun palma yağı olduğuna göstərir. Və dondurmanın tərkibində kraxmalı nişastanın olub-olmamadığını yoxlamaq üçün isə yoddan istifadə edirik. Bir qədər yod damcıladırıq, qarışdırdıqda sarımtıl rəng alınırsa, deməli burada kraxmal yoxdur. Əgər tünd rəng alınırsa və yaxud tünd göy, tünd qəhvəyi rəng alınırsa, burada artıq tərkibində kraxmalı nişastanın olduğunu xəbər verir ki, çünki kimyəvi reaksiyaların tərkibindən rəngi belə dəyişir. Baxmayaraq ki, bir çoxun tərkibində kraxmal var, ancaq üzərində paketdə kraxmal olduğu göstərilmir. Bundan başqa dondurmalardan bir qisim ayırıb suda qarışdırırıq və suda qarışdırdıqda əgər keyfiyyətli dondurmadırsa suyun rəngi bulanıq olacaq və dondurmanın tərkibi suda bulanıq şəkildə həll olacaq. Əgər keyfiyyətsizdirsə o kütlə köpük şəklində suyun üzərində qalacaq. Bir neçə saat gözlədikdən sonra nəticəni təqdim edirəm.